İlerdi bir mesele var, biz bunu kavramışız. Veteranlar Birliği de bunu bilir. Kardeş, sen benim veteranıma imkan yarat, bu biznesmen olsun, şehidine karşısına destek olsun da. Değil mi? Niye öyle Ziya Mehmetoğlu'nun Cahangir, neydi o, Milli Beynəlxalq Bank, Əsgərov, Cahangir Beynəlxalq Bank, Azal, Əhməd Əhməzadənin oğlu, Ramiz Mehdiyevin nəsli, niye Anqara'da biznesle bunlar məşğul olmalıdır? Niye öyle parlamentdeki deputatların 50%, onların balları biznesle məşğul olmalıdır? Fələn kimi olanlardır, sabahda bizim kadrlarımız var, qazilərimiz, veteranlarımız, şəhid balaları. İmkan verin bunlar da pul kazansın. Da. Pul kazansın, qazisinə, şəhidinə, veteranına kömək eləsin. Veteranlara vaxtında iş, biznes qurmağa, şərait yaratsaydılar, heç bugün problem olmaz. Onlar da bir götürərdi, hər iş adamı götürərdi, 10 nəfər, 20 nəfər ehtiyacı olan şəhid, qazini, veteranı işə götürərdi balalarını. Onların işinə təmin olsun, şərait yaratardı. Mən təklif edirəm, bax özüm təkliflərdən biri də budur. Subsidiyalar ayrılsın. İş adamı kimi, qazilər, şəhid aliləri, veteranları versin 5 illiyinə, 3 illiyinə, 10 illiyinə faizsiz pullar verilsin ki, get biznesin bu, biznes şəraiti yaradırsa. Biznes şəraiti, nə bilim, Akif Çovdarovlara yaradılır. Azərbaycanın milli təhlükəsi sistemini darbadağın eləyib uzun illərdir. Xəstəliyi var, indi öyrənmişəm ki, prezident onu niyə əhv eləyib, xərçək xəstəliyi var, azad olunubdur. Başa düşün, gedib kefinlə, biznesinlə. Ama hansı qazinin, şəhidin, veteranın heyrə biznesi var? Yoxdur. Yaradılmalıdır, biznes strukturları yaradılmalıdır. Bunu kim eləyəcək? Dövlət komitəsi. O dövlət komitəsi ki, biz təklif eləyirik, biz xahiş eləyirik, biz acizanə şəkildə yalvarırıq, başınıza dönün, qadanınızı alın, bunu yaradın. O şəhidin balası yazıqdır, o qazi, qazinin balası, veteran yazıqdır, bunlar bir tərəfə çıxsın. Bu vətən, bu torpaq yazıqdır, Qarabağ işğaldadır. Qarabağın işğaldan azad olunmasının yolunun bir yolu da bu insanlara münasibətdir. Bu insanlara münasibət prezident, vice prezident. Bitir. Siz neyinə məlisiniz? Təşəbbüs göstərdi.